Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vahid tarif cədvəli üzrə artımlar həyata keçirildikdən sonra ünvanlanan suallar daha çox müəllim və həkimlərin maaşları ilə bağlıdır. Paylaşımlarda da ən çox şərhlər bu istiqamətdədir. Biqaz xəbər verir ki, bunu Milli Məclisin deputatı Vüqar Bayramov deyib. O bildirib ki, hər iki sahədə maaş artımları mümkündür. Qeyd etmək istərdim ki, Səhiyyə Nazirliyinin tabiçiliyindəki müəssisələr vahid tarif cədvəli ilə tənzimləndiyi üçün onların əmək haqlarında artımlar artıq reallaşdı. Səhiyyə sektorunda bir sıra müəssisələr Sahə Nazirliyinə, digərləri isə təbibə tabidir. Səhiyyə Nazirliyi tabiçiliyində olan müəssisələrdə çalışan və maaşları vahid tarif cədvəli ilə müəyyənləşən vətəndaşlarımızın əmək haqları son artımlara aid olundu. Bununla yanaşı Elm və Təhsil Nazirliyinin və təbibin ayrıca əmək haqqı sxemi var. Bu qurumlar maaş məbləği müəyyənləşən zaman əməyin məhsuldarlığı meyarına əsaslanmağa üstünlük verirlər. Bu sektorlar üzrə çalışan və əmək haqları minimum səviyyədən aşağı olanların maaşları artıq artırıldı. Çünki heç bir sektorda minimum əmək haqqı məbləğindən az maaş verilə bilməz. Gözlənti isə ondan ibarətdir ki, hər iki sektorda aşağı maaşlarda artımlar həyata keçiriləcəyindən dərəcələr arası fərq nəzərə alınmaqla əmək haqlar müəyyənləşdiyi üçün bu sahələrdə də maaş artımları mümkündür. Fevral ayının ilk həftəsinə dək bu məsələnin aydınlaşacağı gözlənilir.